Aprelin 27-sindən etibarən Asan Xidmət və Asan Kommunal Mərkəzlərinin daha geniş şəkildə fəaliyyəti təmin ediləcək. Asan Xidmət Mərkəzləri əvvəlki kimi 320-yə yaxın xidməti göstərməyə başlayacaq. Müxtəlif xidmətlər üzrə eyni vaxtda Asan Xidmət Mərkəzində 100 vətəndaşın qəbulu nəzərdə tutulur. Lakin vətəndaşların mərkəzlərdə toplaşmasının qarşısını almaq üçün qabaqçadan onlayn növbə götürərək xidmətlərdən istifadə edə bilərlər. Qabaqçadan növbə götürməyən vətəndaş mərkəzə buraxılmayacaq. Və bütün bu edilən, görülən tədbirlər də vətəndaşlarımız üçün, yəni bu asan xidmətin yox, vətəndaşın rahatlığı üçün. Yəni qabaqçadan növbəsini götürsün vətəndaşlar və rahat mərkəzdən istifadə etsin. Bununla ona nail ola biləcəyik ki, asan xidmət mərkəzlərinin içində vətəndaşlarımız sıx bir-birə təmasda olmayacaq. Konkret gəlib müddətdə, konkret müddətdə xidmətini alıb gələcək. Asan xidmətdən gün ərzində istifadə limitli olacaqdır. Yəni, belə deyək, 1000 nəfərə dək bir mərkəz 1000 nəfərə dək şəxsə xidmət edəcəkdir. 1001-ci adam artıq sabahsı günü xidmət almaq olacaq. Ona görə ola bilər ki, o SMS icazəsini alsın, amma sonra asandan növbə ala bilməsin. Bu cür hallar yaşanmaması üçün birinci asandan növbə götürülməlidir, sonra isə SMS icazəni ala bilər. Vətəndaşlar əvvəlcə onlayn növbə götürməli, sonra isə 8103 nömrəsinə 2 yazıb göndərərək icazə alıb mərkəzlərə gəlməlidirlər. Onlayn növbə üçün asan xidmət mobil tətbiqindən istifadə etmək olar. Vətəndaşlar seçdikləri mərkəzə gəlib gözləmədən xidməti alacaqlar. Növbəyə asan gov.az saytı vasitəsilə də yazılmaq olar. Sürəyə Quliyeva, Alagöz Hacıyeva, Namiq Həsənli, CBC.